Salam, hər vaxtınız xeyir olsun. Bugün sizinlə şirəli və dadlı toyuq kebabı və qril üçün bastırma sosu paylaşıram. Mütləq bunu hazırlayın. Mən 2 kilogram toyuq üçün olan resepti deyirəm. Siz artırıb azalda bilərsiniz. Bizə lazımdır 2 xörək qaşığı mayonez, üzərinə yarım stəkan bitki yağı, paprika, pul biber, 1 xörək qaşığı kəklik otu, 1 çay qaşığı qara istiot, zövqə görə duz, 2 xörək qaşığı qırmızı sirkə, 1 xörək qaşığı xardal əlavə edirəm. Mən göyəm sirkəsindən istifadə edirəm. Siz istədiyiniz sirkədən istifadə edə bilərsiniz. Və 1 çay qaşığı sarkök əlavə edib yaxşı qarışdırıram. Toyuq əti yuyulur, suyu süzüldükdən sonra hazırladığımız qaşığı üzərinə əlavə edib yaxşı-yaxşı qarışdırmaq lazımdır. Və ən azı 2-3 saatlıq soyuducuya qoyulur. Yaxşı olar ki, axşamdan hazırlayıb səhər bişirəsiniz. Və yaxud səhər hazırlayıb axşam bişirə bilərsiniz. Onda daha da şirəli, daha da dadlı olur. Üzərinə strit çəkib soyuducuya qoyuram. Və bunları artıq kebab hazırlamaq və yaxud qril eləmək olar. Və mən də hazırladığım çinar konfetləri kutuya yerləşdirib, samovara od salmağa gedirəm. Hazırlayan hər kəsə indidən xoş olsun. Sağ olun.